Salam əziz və hörmətli məsləhətçilər. Bu gün sizə Fabelikdə rekruting aksiyası haqqında məlumat vermək istəyirəm. Hal-hazırda 18 saylı katalog fəaliyyət göstərir. 9 dekabr və 29 dekabr tarixinə qədər siz kataloqun imkanlarından istifadə edib, eləcə də rekruting aksiyasında iştirak edə bilərsiniz. Rekruting aksiyasının şərtləri necədir? Bunun haqqında indi sizin üçün danışacağım. Kataloqun öncə hədiyyəsini sizə xatırlama edim ki, siz yeni məsləhətçi şəbəkənizə dəvət edirsinizsə, onda pulsuz qeydiyyatdan sonra anında 20% endirim əldə edir və 50 manat 99 qəpik kataloq qiymətinə sifariş yerləşdirib, cəmi 42 manat pul ödəməklə növbəti kataloqda Beauty Lab seriyasından Blur Krem və üz üçün 3 ədəd parça maska və göz ətrafı maskanı Beauty Lab-dan hədiyyə əldə edəcək ilk sifarişində. Rekruting aksiyasında necə iştirak etmək olar? Şəxsi balınız, siz qeydiyyatdasınız və yaxud da qeydiyyatda döyürsünüzsə, yəni qeydiyyat olunub, 50 manat 99 qəpik dəyərində sifariş yerləşdirsəniz cəmi kataloq qiyməti ilə və 42 manat ödəyirsiniz, 20% endirimli məsləhətçisinizsə. Əgər siz şəbəkənizə bir məsləhətçi dəvət edib, həmin məsləhətçiyə də bir və İki məsləhətçi dəvət etdiniz və həmin məsləhətçilərə də 50 manat 99 qəpik kataloq qiymətinə sifariş yerləşdirib 42 manat ödəməkdə yardımcı oldunuzsa, onda siz bu zaman şirkət tərəfindən 15 manat pul mükafatı əldə edəcəksiniz. Əgər siz 3 və 4 məsləhətçi dəvət etdinizsə, həmin məsləhətçilər də 50 manat 99 qəpik kataloq qiyməti ilə sifariş yerləşdirib 42 manat ödədisə, bu zaman 15 manat mükafat 15 manat olaraq qalır. Yox, əgər siz 5-ci məsləhətçini də dəvət etdinizsə, həmin məsləhətçi də 50 manat 99 qəpik kataloq qiymətinə sifariş yerləşdirib 42 manat pul ödədisə, bu zaman siz 5 məsləhətçiyə görə 30 manat pul mükafatı əldə edəcəksiniz. Həmin pul mükafatını növbəti kataloqda şəxsi kabinetinizdə, şəxsi hesabınızda pul şəklində görəcəksiniz. Hər kəsə uğurlar arzu edirəm. Rekruting aksiyasından istifadə etməklə əsl biznes qurmağın zamanıdır. Həm bu imkandan istifadə etsin. Çox gözəl aksiyadır. Fabelikin çox gözəl marketing planı da var bundan əlavə. Bu da əlavə pul mükafatıdır. Hər kəsə uğurlar.